Birden klarneti turladı solundaki alev rengi patladı. Onu her klarnetçilerin tapabilmir ucunu. O da benim elimdedi. Burada. Bununla eləyirəm onu. Şahlar da neftondan soruşur ki, dayı, bu rəmiş, Hacı müəllim rəmiş haqda nə deyir? Deyir hala nə deyəcək? Bütün nəsli nəzabətini söhür. Seçdi. Gitar üstələdi bütün instrumentlər. Ad gününüzü təbrik edirəm sizin. Bu yaxınlarda ad gününüz oldu, doğum gününüz. O münasibətindən təbrik edirəm. Bildiyimiz kimi Azərbaycanın İsveçrəsi adlandırılan Ağdamın Avdal Gülaplı kəndində anadan olmuşuz. Ağdamlı günlərinizi necə xatırlayırsınız? Eşitdiyinizə görə çox sağ olun, amma mənim atam orada qalxozlədir olub. Ona görə bizim yaylağımız Avdal Gülaplı olub, qışlağımız Ağdam. Ağdamda da Seyidli də böyümüşəm. Cəmatı anlatmayaq da. Və mənim çox dünyanın böyük sənətkarları Qarabağ bölgəsində yetişdiyinə görə mən bütün Qarabağın sənət xadimləri ilə fəxr edirəm və gözəl prezidentimizə cansağlıq arzulayıram ki, bizim yenilməz qala, Şuşa qalasını alıb qaytarır. Allah o günü qismət eləsin ki, biz Ağdamda o uşaq vaxtı iməklidiyimiz Zındır, zındır kalça var ha. Onun üstünde ayağımızı soyunak ya torpağın üstünde yemek diye. Allah'tan bunu arzuluyorum. Sonra? Biraz qaydaq o illere. Necə hatırlayırsınız uşaqlıq illerinizi? Mən sevincim çoxdur deyim. Biz demek, o sevinç məsələsinin ikinci məsələ kimi danışacağız. Hə, uşaqlıqdan Dəcəl geçeyiz. Benim. Tər məktəbində oxumuşam. Həm də bu gülünün atası mənim tər müəllimim olub. Beethoven, şu Mozart'ın baxın əsərlərini mənə öyrədib notuna o vaxt. Mən sizə danışıram 53, 54, 55-ci illər. Balaca vaxt. Sonra illər gəldi, ötdü, gəldim İlahinin əmri ilə Bakıya. Bakıda da Bakıxanov adını alsam, solist oldum. Allah rəhmət eləsin. Məni İslam Rızayev apardı ora. Ona həmişə rəhmət oxuyacağım. Müəllim də bəyənib məni. O gündən birinci, dördüncü gün məşq, konsertlər. O bir neçə mahnılar var, 20-24. Zeynəb oxuyan mahnıların hamısında mənim solo partiyalarım var. Onu düşmənçiliyinə kəsib o soku çıxardı buralarda. Amma mənə nə dilərsin, mənimlə mənim. Ona görə
Onu kesenlere de çok sağ ol deyirəm. Mən yenə də öz Qarabağımla fəxr edirəm. Mən belə düşünürəm ki, Azərbaycanın hər bir bölgəsi Qarabağdır. Çünki bütün dünya Qarabağdan danışır. Hələ Qarabağ futbolumuz da dünyanı dağıdır. Bu hamısı bizim üçün fəxridir. Allah qismət eləsin, gedim görüm ki, bizim Ağdamın imarətində çinar ağaçları var idi. Orada Natəvanın qəbri var idi. Görüm onu dağıtmayıblar. Natəvanın atasının bütün onların qəbirləri hamısı oradadır. Gözəl dünyadır. Allah həmiyə gözəl ömür versin. Biz də onun ətrafında. Siz həm piyanino ifa eləmişsiniz, həm zərb alət, həm piyanino ifaçısı olmuşsunuz, həm zərb alətləri ifa eləmişsiniz. Yəni virtuoz sənətkarsınız da belə çıxır. O, bu Ağdamın suyundandır sizcə, yoxsa ayrı bir istedaddır? Bizim Qarabağın hansı evinə getsən orada bir tarif olmalıdır. Ona görə şair də yazanda yazır ki, musiqi ocağısan. Belə Qarabağın suyundan nə bilim, o inəkləri də məliyəndə elə səcavüs dəvəliyirlər. Qarabağın otu, suyu, havası, hamısı muğamdır. Xanəmi, Allah rəhmət eləsin, onunla bir toy nəsib oldu, biz yerdə olduq. O necə oxuyurdusa, o toya çağırılan, çağırılmayan, bəcəm, bir neçə kəndlərin cəmatı yığışardı. O toya qulaq asmağa ki, xan oxuyur. O vaxtı bu mikrofon zəd yox idi. Mən də tarla çalırdım. Belə günləri görmüşüm yamsın. Gitaraya sevgimiz necə yarandı? Necə? Gitaraya sevgimiz necə yarandı? Gitaraya sevgim əsgərlikdən sonra gördüm, ruslar gitaraya ilə dağdan qırır. Mən də götürüb muğam çaldım. Sonra gəldik Bakıda. Siz Dədə Süleyman deyirsiniz. Süleyman Abdullah. O dəşli muğam oxudu. Fonda yazırdıq baba müəllim rəhməti ilə. Onun muğamını mən rus gitarası ilə çaldım. O da fondda var, Zalatoy fondda var. Ondan da başladı gitara. Elə bu gitaranın şəkili də mənlə başlayıb. Səsi də, hünəri də. Rəmiş müəllim, siz həm də muğamı çox gözəl bilirsiniz, baxmayaraq ki, gitara ifaçısı olmuşsunuz, gitara ifaçısınız. Necə, muğamı bir saat, saat yarım, 5 saat çalmaq olar. Ona görə muğamı çox əvvəl-axırı çalmağa ehtiyac olmurdu. Toy belədir ki, cəmisi 3 saat, 2 saat, 4 saat olur da, ona görə istənilən hansı, mahnı hansı janrda gedirsə, o hissənin muğamını göstərirsən, ondan sonra da oyna vası çalırsan, tansorlar oynayır. Belə, muğam, toyda muğam axıra kimi çalınmır. O ancaq radio, televiziyon, yazılarında ola bilər, çəkilişlərində ola bilər. Muğamın özəlliyi nədir sizin üçün? Necə? Muğamın özəlliyi nədir sizin üçün? Muğam bizim laylamızdır. Bizə analar layla əvəzinə muğama toxuyardı. Bir qoca nənəm var idi, məni bağlayırdı dalına, bir damadamada yun şeyi var idi. Həyəti süpürə-süpürə, həyəti süpürə-süpürə, Səcə oxuyardı, mən onun dalında yuxuya gedərdim. Bir dəfə də yerdə tabletkalar olur, götürüb onu atıb. Atam deyib ki, ay arvad, onların yatırsan, deyib, abola, ziyanlı şey olsa, hökumət çıxartmaz onu. Bizim Qarabağın çox
bağmazalı iç insanlar olub. Torpaqlarımızın xəbərini, torpaqlarımızın azad olunma xəbərini eşidəndə hansı hisslər keçirdiniz? Torpaqlarımızın azad olmağını eşidəndə gülü bir yarım saat ağlayıb, öncül öncül. Kişiyə öncül yaraşmır ağlamaq. Nə qədər istədim özümü saxlayam, özümü saxlaya bilmədim, gözümün yaşı dabanımdan axdı. O ayrı cürə, o hissi demək mümkün deyil. O dəqiqədən prezidentə hörmətim biridirsə, oldu milyon. Bir də o nə vaxt ağlamaq tutdu məni? O dayanır atasının büstünün qabağında deyir, ata, mən sənin borcunu çıxdım. Sən mənə vəsiyyət eləmişdin ki, Qarabağdan, mən sənin vəsiyyətini yerinə yetirdim. Onda ağlamaq tutdu məni, açığın deyim. Bir də yaxşı oxuyanlarımız var, xanəndələr. Məsələn, xanəmi oxuyur, alma almaya bənzər, onda ağlamaq tutur məni. Sonra çox deyil oxuyanlar. Bir məsum müəllim var, İbrahimov. O oxuyanda qəhərlənirəm. Bizim də böyük professorumuz Arif Babayev oxuyanda İstər-istəməz adamın tütəyi biz qalxır. Allah şəfa versin, eşitmişəm o da biraz nasaz. Siz də gözəl günlər yaşayasınız. Çox sağ olun. Rəmiş müəllim, Ağdamın azad olunmasına sayılı günlər qalıb. Ağdama ilk ayaq basanda hansı ifanı... Necə? Ağdamın alınmasına artıq sayılı günlər qalıb. Ağdamın işğalçılardan azad olunmasına artıq sayılı günlər qalıb. Ağdama ayaq basanda hansı mahnını ifa edəcəksiniz gitarada? Ağdama ayaq basanda ifalardan qabaq gedib ölü dirilərimizi axtaracaq. Görək, hansının qəbrini dağıdıblar, hansını yox. Onu ifa eləmək üçün o tapşırığı verirəm təyyara, məsum müəllim öz komandası ilə. Ağdamın gözəl bir ansamblı yaranıb, təyyar müəllim orada bir ansamblı yaradıb. Ağdamın başçısı Vaqif müəllimə can sağlığı arzulayıram. Onlar, biz bir dəstə ilə bir toplu gedəcəyik. Mən də onların biri kimi, mən də bir soldat kimi gedəcəm. Orada mən də inanmıram elə səlahiyyət olsun ki, mən nəsə eləyəm. Ansambl qarışıq olar. Gözləyirik o günü. Az qalıb. Sonda bir arzu ya əskərlərə hansısa sözünüzü demək istəyirmişsiniz xalqa? Əskərlərin Ali Baş Komandanına birinci oradan başlamaq lazım. Əsərlərin Ali Baş Komandanına dünyanın ən gözəl neyməti can sağlığı arzulayıram. O qarlı qışda, soyuq havada, isti soyuq konserva yeyə, gözəl əsərlərimiz o üstünlükləri ki, getdi, ələ keçirtdi, ölüm-dirim davasına çıxdı, hamısını partlatdı. Prezidentimiz də deyir, gördün, bunlar bizə ləzzət eləyir də. Ona görə mən prezidentimizə can sağlığı arzulayıram. Əskərlərimizin də qollarına qüvvət, beyinləri qoy saat kimi işləsin ki, beyin işləməsə hərəkət eləməyim. Qəhrəmanımız İbad Hüseynov sizdən qaba getdi. Gəlmişdi, o neçə günlərdi, o şeydədir, o səngərlərdədir. O Milli Təhlükəsizlik Nazirliyi ilə onlar ora ezam yetir, aha. Gəldi, mənə sevindirdi ki,
Her bir torpağımız alınacak. Ben de ona kitap yazılıp, şimdi birazdan okuyacağım. Ona Allah'tan can sağlığı arzuluyorum. İbatçımın ne kadar sağ kahramanımız varsa, koy onlar çok yaşasın. Onların yaşamağı halkımız için güzeldi. Şimdi ahırıncı yok, ahırıncı söz. Ben diyerdim ki, ben bütün kahramanlarımıza can sağlık arzuluyorum. Şehit olanların hamısının ruhu karşısında baş eğiyorum. Sağ kalanlara can sağlık arzuluyorum. Gün olsun, galebe tabirini, galebe Karabaş destesin öz torpağımızda Şuşa'da Ağdam'da Allah'ında cesur. Saldık. Birin o, birin o, birin o, birin o, birin o. Sonra zaten YouTube'da var o. YouTube'da baksan görürsün seni orada neler var. Demek bu. Birden klavye tutuldu, solundaki ana yüreğim patladı. Onu her klavye tapabilmir o zaman. O da benim elimdedir. Burada. Bununla eliyorum onu. Ne başın ağrıdı? Bu hava kutu ağrıdı elədi. Uşaqlar da neftondan soruşur ki, hamı da dayı deyirdi erməniyə. Dayı, bu rəmiş, Hacı müəllim rəmiş haqqda nə deyir? Deyir ala nə deyəcək? Bütün nəslin nəzabətini söhür. Seçdi, gitara üstələdi bütün instrumentlər. İstedad hardandır sizdə bax? İstedad bilmirsən. O vaxta qədər gitara çalan olmayıb da, yəni ki, sizin ailədə. İstedadı adam bilmir, ha. Məsələn,
Buyurun. Hoş geldiniz. Çok sağ olun. Hoş geldiniz.